bugün biz hayatı ebedi bir hatıraya dönmüş ve öz şerefli ölümüyle ölmezlik kazanmış, ebediyet zirvesinde yükselmiş bir şehidimizin Əli Qismət Zamanoğlu Qurbanovun xatirə gecəsindən toplaşmışıq. Gəlin, ömrü mənalı, şərəfli və bugünkü nəslimiz üçün də, gələcək nəslimiz üçün də örnək ola bilən Əli Qismət Zamanoğlu Qurbanovun tərcümeyi halından sətirlərə qulaq asaq. Əli Qismət Zamanoğlu Qurbanov 1950-ci ildə Ağdərə rayonunun Xatınbəyli kəndində doğulmuşdur. Həmin kənddə böyümüş, 1956-cı ildə Manikli kənd 8-li məktəbinin 1-ci sinifinə daxil olmuşdur. 1964-cü ildə həmin 8-li məktəbi bitirmişdir. O, sadə əməyə maraq göstərərək, peşə məktəbində elektrik sənətinə yiyələnmiş, bu sənəti mükəmməl öyrənmişdir. Əli Qismət Zamanov uzun illər Ağdərə rayonunun Caniyataq, Manikli və Xatınbəyli kəndlərində elektrik montyor işləmişdir. Sənətinin vurğunu olan Əli Qismət Zamanov işlədiyi kəndlərdə hamının dərin hörmətini qazanmışdır. 1988-ci ildə yenidən başlayan Dağlıq Qarabağ hadisəsinin ilk günlərindən erməni separatçılarına qarşı amansız mübarizə aparan, yerlərdə özü müdafiə dəstəsinin yaradılmasında xüsusi xidmətləri olan əsl vətənpərvər bir insan idi Əli Qismət Qurbanov. Kölanlı Qısaçı Təşkilatının fəal üzvlərindən biri olmuş Əli Qismət Qurbanov 1991-ci ilin sonlarında Xatınbəyli kəndində yaradılmış özün müdafiə dəstəsinin tərkibində əyninə əskər munduru geymiş, əlinə silah götürərək tarixi düşmənimiz olan məkirli xain ermənilərə qarşı, onların torpaq iddialarına qarşı döyüşlərə atılmışdır. Əli Qismət Qurbanov 1992-ci ilin yayından isə 708 saylı hərbi hissənin kəşfiyyat bölüyündə cəsur və qorxmaz kəşfiyyatçı kimi şöhrət qazanmışdır. 1989-91-ci illərdə Kölanlı Qısaçı Təşkilatının tərkibində irili xırdalı 15-ə qədər əməliyyatın hazırlanıb müvəffəqiyyətlə həyata keçirilməsində xüsusi xidmətləri olmuş Əli Qismət Qurbanov kəşfiyyat dəstəsində də öz şöhrətini şərəfli döyüş yoluna qəhrəmanlıqlar yazmışdır. Döyüş dostları ona xilaskar ləqəb vermişdilər. O, onlarla əskərin həyatını ölüm saçan minalardan xilas etmiş, piyada əleyhinə 50-dən, tank əleyhinə 40-dan artıq minanı tapıb zərərsizləşdirmişdir. Əli Qismət Qurbanov düşmən arxasına keçərək Ağdərə Xankəndi yolunun minalanmasının təşkilatçı və iştirakçılarından biri olmuşdur. Onun hər anı qorxulu, hər dəqiqəsi ölümlə üzbəyüz, səksəkəli kəşfiyyatçı həyatı Manikli, Xatınbəyli, Orta Güney, Baş Güney, Caniyataq, Gülyataq, Çıldıran, Sıxavət, Drambun, Mehmanə və s. yaşayış məntəqələrində düşmən mövqeylərinin öyrənilməsi üçün dəfələrlə ölümlə üzləşmişdir. Hər dəfə də həm özünü, həm də döyüş yoldaşlarını xilas etmişdir. Əli Qismət Qurbanov döyüş dostlarının sevimlisi olmuşdur. Vətən uğrunda onun hər qarış torpağı yolunda ölüm yolunu seçən Əli Qismət Qurbanov düşmən önündə heç nədən qorxub çəkinməmiş, Azərbaycan torpaqlarının yadların tapdağına çevrilməməsi üçün hər an canını qurban verməyə hazır olmuşdur. Ağdərə rayonunun ondan artıq kəndinin quldur ermənilərdən azad olunmasında yaxından iştirak etmiş Əli Qismət Qurbanov iştirak etdiyi döyüşlərdə düşmənin onlarla canlı qüvvəsini məhv etmiş, sığınaq yüksəkliyini ələ keçirərkən düşmənin bir ədəd piyada döyüş maşınını, TŞK pulamyotunu, bir ədəd səngərqazan buldozerini, xeyli hərbi sursatı qənimət kimi götürmüş, ermənilərin bir ədəd qaz 66 markalı maşınını minaya salıb məhv etmişdir. Qəlbi daim vətən eşqi, yurt yanğısı ilə alışıb yanan, vətən təhlükədə olanda kişinin öz əcəli ilə ölməsini qəbahət sayan Əli Qismət Qurbanov 1992-ci il oktyabr ayının birində öz dəstəsi ilə düşmənin Başgüneyfəyən Xatınbəyli istiqamətində apardığı hücumun dəf olunması üçün döyüşə atılmış, o bu döyüşdə böyük qəhrəmanlıq, əsl igidlik nümunəsi göstərərək həlak olmuşdur. Əli Qismət Qurbanov
Ağdam şəhərindəki Şəhidlər Xiyabanında dəfn edilmişdir. Bizim xatirə gecəmizdə həmin təşkilatın rəhbəri, həm də bizim şəhidimiz Əlqismət Qurbanovun döyüş yoldaşı Vaqif müəllimə iştirak edir. Çıxışın sözü Vaqif müəllimə verir. Biz Əli haqqında çox şey danışa bilərik, lakin vaxt məhdudiyyəti buna imkan verir. Lakin mən həm Əlinin döyüş yoldaşı kimi, həm Əlinin təşkilat rəhbəri kimi, həm də müəllimi kimi onun xarakterində bir sıra əsil bəşəri hisslər duyu baş gəlirəmişəm. Sizin yadınızda varsa, xalq şairimiz Bulutürk Lafetov həbsxanasından çıxarkən verdiyi müsahibələrindən birində demişdi ki, hər bir insan üçün qorxu hissi mövcuddur. Amma mən təsəvvür edirəm ki, Əli bu hisslərdən tamamilə məhrumdur. Əlində qorxu hissi yoxdur. İkinci bir his, bir bəşəri his onda həmişə hakimdir. Vaxtı ilə yadınıza varsa, Suvorovun belə bir kəlamı vardı ki, özün həlak ol, yoldaşını xilas elə. Əlində bu his o qədər möhkəmdir ki, heç vaxt özündən qabağa adam buraxmaz. Daha bir güclü hərbi hissiyatı vardı ki, o 100 metrdən, 200 metrdən hara minalanırsa onu dəqiq müəyyən edə bilirdi. Biz soruşurduq ki, Əli bunu nətər müəyyən edirsən? Deyirdi, xamlanmış otdu, görürsünüz mü, otlar tərpənirdi. Burada heyvan yox, insan yox, deməli orada minalanır. İnanın ki, gedib, bayaq dediniz ki, neçə minanı zərərsizləşdirib, inanın ki, bunların hamısı həqiqətdir, burada heç bir şirtmək yox. Qurbanov Əli həməşə, hətta bir dəfə əməliyyat zamanı çıldıranda o iki nəfərlə mühasirəyə düşmür. İki nəfərlə, fərmanla mühasirəyə düşmür. Və gecə mühasirəyə, ikisi də yarım çıxmışdır. Həsənov İsmaillə də çox əməliyyatlar edib onlar. Hansı təhlükəli əməliyyat olubsa, kim getmək istəyir o? Əli deyək, birinci mən. Qalanlar kim olur? Bax, buna görə də biz bugün Əlinin ruhu qarşısına başa edirik. Onun hələ diri olan, ölməyən, təsadüfən sən qalan, vətən uğrunda ölməyə həmişə hazır olan döyüş dostlarının qarşısında da başa edirik. Martın 12-sində 1992-ci ildə axırıncı döyüşümüz zaman Ermənin 11 texnikası öz ekipajı ilə qurulmuş minalara düşdümə məhvul. O minaların qurulmasında Həsənov İsmail, rəhmətli Qurbanov Əlinin, Cəlalın, İskəndərin, Əlövsətin xidmətləri tanılmadır. Sıqavətdə isə, sıqavətdə daha yaxşı adlar edilir. Orada deməli, 5-i düşdü, manita 6-sı gözümüzün alıb. Hələ bizim öz zonamızda qurulan minalara, sonra bir Betir, bir Qazaqmışaltı, bir də bir Novab düşdü, məhvul. 1992-ci ilin martın 17-sində erməni mətbuatından sızılan xəbərə görə martın 17-sində ilk dəfə olaraq onlar teatr meydanında müharibə əleyhinə miting keçirmişdir. Bu Dağlıq Qarabağın axırıncı rayonunda olan Mardakirtdə gedən, bizim ərazidə gedən döyüşdə verdikləri itkiyə görə belə bir şey olmadı. El məsələ var, deyir, İgid ona deyirlər ki, nə qocala, nə qarıya. 15-də ürəyi haça ola, elə 40-ında da ürəyi haça ola. İgid odur atdan düşə atlana. Əli Qismət Qurbanov belə igid olub. Və onun hünərinin, qəhrəmanlığının, cürətinin önündə zirvəsi bulutlara əl tutan dağlar da kiçilib. Yer qartala deyirlər, haradan olmuşsan deyib dağlarda deyib, deyiblər hara uçursan deyib dağlara doğur. Qəhrəman döyüşçümüz, igid vətənpərvər Əli Qismət Qurbanovun da görkəmində bu Dağlar Fatihinin oxşarlığını bugün ona bizə qoyulan şəkilindən də sezməmək mümkün deyil. Və onun yerişində də düşmən üzərinə çıxmağında da bu Dağlar Fatihi Quşun Qartalın oxşarlığı hiss olunmaqdadır.